Her şeyin yerini sualla doldurmuyor. Bəzi adamlar var ki, suala güc verir. Bəzi adamlar var düşüncəyə. Görürsən ki, məndən hərdən bəzi suallar soruşurlar. Mən deyirəm ki, bu elə məsələ deyil ki, məsələn, məlumata bağlı olsun. Bəzi yer var ki, bu elmə bağlı məsələdir də. Elmə bağlı. Düşünməklə bilməyəcəksən. Nəyinsə ölçüsüdür, məsələn, nəyinsə həcmidir. Dinidə suallar var ki, sırf elmə bağlıdır. Bunu başa düşdüyü soruşursan, amma çox suallar ki, mənə ünvanlanır, görünür ki, adamlar düşünmək istəmir, düşüncənin əvəzində sual verir ki, başqası düşünüb onlara hazır cavab desin, bu səhvdir. Mən də ona görə bəzən cavab vermirəm ki, fikirləş elə bilirlər ki, məsələn, mən yoruluram ya onlara. Mən istəyirəm ki, qarşımda olan insan bir şey ki, bir dəqiqə düşünməklə tapacaqsan, onu soruşma. Düşün hər tərəfli, nəticəyə gəlməsən bir biləndən soruş, öyrən. Ələl-əsələm buyurur ki, innəmə dünya müntəhə bəsəril əma. Buyurur ki, dünya kör adamın gördüyünün nəhayətidir. Yəni, ondan oyananı da görmür. Qiyamətdə bizə açılacağı hər şeyin sirri. Onu dünyada düşünməklə tapa bilir yancaq. Maidə surəsində İsa Peyğəmbərin həvariləri göydən deyirlər bizə süfrə gəlsin. Qeybi şəffaflaşdırmaq istəyirlər. Allah Quran-ı Kerim'de deyir ki, süfrəni göndərirəm, amma bir şərti var ki, əgər ondan sonra azğınlıq eləsələr, elə bir əzab verəcəm ki, heç kəsə verməmişəm. Yəni, işi asanlaşdırmayayım. İşi asanlaşdırmayayım, biri gəlsin mənə göstərsin, özün yerə kəşf eləyəsən, zəhmət çəkəsən ki, pərdəni çəksinlər gözün qabağında. Və'bud rabdəki hətta yədiyəkəl yəqin. O qədər bəndə ol ki, yəqinə gedib çatasan. Quran məntiqinə bax, dindar yəni dərin adam, dinsiz yəni dayaz adam. Bir gün gələcək, buna mən əminəm, bir gün gələcək və dünyanın xoşbəxt günü o gün olacaq ki, Allahın dinində olanlar səviyyəli sayılacaq. Bir gün gələcək ki, dindarlıq şəxsiyyət və səviyyə sayılacaq, dinsizlik səviyyəsizlik sayılacaq. Tu'izzu bihəl İslam və əhləhə. İmam zamanın dövlətindən danışır. Deyir, din əhli, din və din əhli əziz olacaq, şəxsiyyətli olacaq. Ona görə də mən gənclərə tövsiyə edirəm ki, oxuyun, düşünün, özlərinizdə işləyin, şəxsiyyət olun. Şəxsiyyət olun. Mübarizə aparın özünüzlə. Şəxsiyyət olun, vücudu sizin dini təbliğ eləsin, dinə dəvət eləsin. Stereotipləri dəyişin. Stereotipləri dəyişin. Allah bu dini ziyalılar üçün göndərib. Əgər səviyyəsiz, şəxsiyyətsiz adamlar dinin içinə doluşubsa, dinin abrını aparırsa, bu bizim günahımızdır hamımızın.